Salam əziz dostlar. Güzəllik şərtlərlə yaşa görə əmək pensiyasına çıxmaqla bağlı qaydalar dəyişir. Əmək pensiyaları haqqında qanunda bununla bağlı bir sıra dəyişikliklər təklif olunur. Bu məsələ bu gün Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasından müzakirəyə çıxarılıb. Burada söhbət istər kişilərin, istər də qadınların yaşa görə əmək pensiyasına 5 il tez çıxmasından gedir. Deməli, hazırki qanunvericiliyə görə əy qayyumluğa götürdüyü uşaqla birlikdə azı 5 və daha çox uşağı, deməli, böyütmüş ana 8 yaşına dəyil, böyütmüş analar çoxuşaqlı ailə hesab edilir və həmin qadınlar pensiya, eee, hazırkı qanunun verjinin tərəfinə görə 63 yaş yarımında yox, e, 58 yaşarımda pensiyaya çıxırlar. E, Kiçilər isə 65 yaş e, yaşında yox, 60 yaşında pensiya çıxırlar. Burada söhbət qəyyumluğa götürdüyü uşaqla bir azı, 5 və daha çox uşağı böyük-böydən valideynlərdən gedir. Deməli, əsas dəyişiklikdir. Qanunvericilik genişdir, qanunvericilik və onun qanunvericilinin diri biraz da çətin olduğu üçün mən hazırkı qanunvericilinin tərəflərini və dəyişikliyi sadəlaşmış şəkildə və eyni zamanda ümumiləşmiş formada sizin diqqətinizə çatdırmaq saxtırmağa çalışacağam. Deməli, dediyimiz kimi, hazırki qanunvericiliyə görə qadınlar ölü uşağ ilə birlikdə qayımlıqla götürdüyü uşaqla 5 və daha çox uşağa 8 yaşına dəyir övədən və ya eyni zamanda 50 yılan uşağı 8 yaşına dəyir övədən qadınlar 5 il tez pensiyaya çıxıllar. Amma burada qanunvericilə dair ki, boşluqlar var və, və bundan da sui-istifadə hallarına yol verilir. Söhbət nədən gedir? Deməli 3 və 4 uşağı olan qadınlar ya valideynini itirməmiş ya və yaxud bir valideyn, valideynlərdən birini itirmiş. Eyni zamanda hər kə bir valideynin sağ olan gedir yaxın qohumunu və yaxud tanışını uşağın öz adına yazdırır. Sadədirsək öz adına yazdırır və beləliklə uşağı azı uşaq sayın 5-ə və daha çox saya çatdırır. Beləliklə həmin qadınlar 5 il pensiya tez, tez çıxma hüququ əldə edirlər. Amma həmin bu, bu qanunvericidə bu boşluq aradan qaldırıldı və burada konkretləşdirmə apardılar. Burada yəni artıq bu halay yol verilməyəcək, deməli konkret məqam ondan ibarətdir ki, həmin insanlar 5 və daha çox uşağı olan eyni zamanda qayyumluğa götürdüyü uşağın e, hər kə valideynini itirmiş uşağa götürdüyü də eyni zamanda valideyn himayəsindən məhrum olmuş uşaqları himayə qayyumluğa götürən şəxslər pensiyaya 5 litr çıxmaq e, hüququ əldə edir. Yəni artıq gedib e, valideyni olan uşağı götürən e, qadınlar yox, konkret olaraq hər kə valideynini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqları qayyumluğa götürənlər, analar, e, pensiya, 5 il tez çıxmaq hüququ əldə edəcəklər. Dəyişiklik bax qadınlarla bağlı dəyişiklik bundan ibarətdir. O ki, qadın kişilərə, kişilərlə, kişilərlə bağlı tələb ondan ibarət ki, 5 e, e, azı 5 və daha çox uşağı tək başına bəvədən kişi və ya lakin e, həyat yoldaşının rəhmətə gedəndən sonra onun himayəsində qalan uşaqlardan söhbət gedir. Ya vədə boşananlar, boşanır uşaqlar kişinin himayəsində qalır. Eyni zamanda həmin qadın və ya həmin qadın valdeyin himayəsindən məhrim olduqda uşaqlar 5 və daha çox uşaq kişinin himayəsində qalır və həmin uşaqlar 8 yaşına dair tək başına böyüdən kişi hazırki qanunvericiliyə görə 5 il pensiyaya çıxır. Amma ancaq burada bir şərt var ki, mövcud qanunvericilikdə bir şərt var ki, həmin kişi yerindən niyaha daxil olmamalıdır. Yenə yəni, əgər yenidən niyaha daxil olarsa, o uşaqları bir yerdə böləcəklərsə, onlar 5 il deməli, həmin kişi 5 il pensiyaya çıxmaq hüququndan məhrum edilir. Amma dəyişikliyə görə, yeni dəyişikliyə görə həmin o e, kişinin atanın dəyişkin niyaha daxil daxil olmaq tələbi qadağasa aradan qaldırılır və kişi niyaha daxil olsa belə və 5 və daha çox uşağı 8 yaşına qədər bölsə də deməli 5 il tez çıxmağı, pensiyaya tez çıxma hüququ qazanır. 3-cü bir deməli yenilik mexanizmi ondan ibarətdir ki, hazırki qanunvericilikə görə həmin bu faktları və istə kiçilərlə bağlı, istə qadınlarla bağlı, 5 və daha çox uşağa böyütməsilə bağlı faktlarla bağlı arayışı hərkəsinə Əmək Nazirliyi və ya dövlət konkret olaraq dövlə, Dövlət Sosial Müdafiə Fondu yerli icra hakimiyyətlərinin yerli strukturlarından əldə edilirdi. Araşdırmasında və onun araş araşla arayış, təs, təsdiq olunurdu ki, bəli, həmin qadın və ya kişi bu kateqoriyaya aiddir. E, deməli, təklif olunur ki, hazırkı məqamda yerli icra nümayəndəliklərinin deməli, bu elektron formada araşdırma olmadığı üçün həmin şəxslərə avtomatik olaraq 5 il e, pensiya təc e, çıxmasından bağlı təyinat vermək olmur. Ona görə də bu məsələ konkret olaraq ləvodlar, yəni həmin icra nümayəndəliklərindən əldə edilən tə, araş tələbi ləvodlar və bundan sonra onlara tələb olunmayacaq. Bax bu əsas qanunvericiliyə əsas dəyişiklik bu üç məqamdır. Bir daha yəni bu ə, dəyişiklikləri belə ümumiləşdirsək, sadə, daha da lakonik dilə salsaq, demək ki, burada kişilərin Deməli, evlənməsi məsələsi e, qoyulub, yəni kişilər nigaha daxil olarsa, olsa da o, həmin hüququ əldə edir. Əvvəl yana yəni, nigaha daxil olmamalı idi, yəni yenidən e, evlənməməli idi. Bu məsələ deməli kişilərin xeyrinə olaraq e, həll edilir. Qadınların isə qadınlarla bağlı tələb isə, deməli, e, hər iki valideynini itirmiş və yaxud valideynin himayəsindən məhrum olmuş uşaqların qəyyumluğuna götürilməsi ilə bağlı tələb qoyulur. Artıq yani yaxın qohumunu, tanışının, uşağını gətirib öz adına yazdırıb 5 və daha çox uşaq etməklə pensiya almaq hüququna əldə etmək mümkün olmayacaq. Yəni əsas bu. Bir də elektron araşdırma təbəti. Bu üç məqam üzərində qurulub yenilik. Bu təklif deməli ə, dəstəklənərsə, bu artıq sözü gedən kateqoriyalara, tələblərə cavab verən şəxslər 5 il pensiya te çıxmaq hüququnu əldə edəcəklər.